Salam əzizlər, hər vaxtınız xeyirli olsun. Mən Ramde müəllim. Bugün sizinlə əsas anlayışlar bölməsindən bəzi testlərin izahına baxacağıq. Keçən dəfə birinci hissəsinə baxmışdıq. Bugün isə ikinci hissədəki testlərə baxırıq. Baxaq 94-cü suala. 94-cü sualda bizə deyir ki, yaddaşda mətn, qrafik və audio tipli informasiyalardan ibarət 20 kilobayt informasiya vardır. Əgər yaddaşdan 5 kilobayt audio faylları, 5632 bayt qrafik və 4608 bayt mətn tipli informasiya silinərsə, qovluğun həcmi nə qədər olar? Deməli, əvvəlcə məsələdə baxırıq ki, bizdə 20 kilobayt informasiya var idi. Bundan silinir dediyinə görə biz çıxırıq. Silinir deyirsə çıxmalıyıq. Çıxırıq 5 kilobaytı, sonra çıxırıq 5632 baytı, sonra isə çıxmalıyıq 4608 baytı. Baxırıq ki, 20 kilobaytdan 5 kilobaytı rahatlıqla çıxa bilərik, çünki eyni ölçü vahidindədir. 20-dən 5 çıxırıq, qalır 15 kilobayt. Sonra çıxırıq 5632 baytı. Biz bilirik ki, bizdə bayt, sonra kilobayt, sonra megabayt gəlir. Demişdik ki, baytla kilobaytın arasında 2 üstü 10 var, yəni 1024. Biz demişdik ki, kiçik vahiddən böyük vahidə keçəndə bölməliyik. Deməli, 5632 baytı kilobayta çevirməkdən ötürü biz 1024-ə bölməliyik. Eyni qayda ilə 4608 baytı da yenə kilobayta çevirmək üçün 1024-ə bölməliyik. 1024-ə. Niyə 1024-ə böldük? Çünki dediyi burada 2 üstü 10 var. Burada isə yazırıq 15 kilobayt. Çıxılsın. 5632-ni 1024-ə böləndə olur 5,5 kilobayt. 4608-i böləndə isə 4,5 kilobayt. 15-dən 5,5 çıxanda qalır 9,5. Ondan da 4,5 kilobaytı çıxanda qalır 5 kilobayt. Cavabımız oldu 5 kilobayt. Və yaxud da necə yaza bilərsiniz? Qələmin rəngini dəyişək. Və yaxud bunu necə yaza bilərik? Bu hissəyə qədər gəldi. 20-dən 5 kilobayta çıxanda qaldı bizdə 15 kilobayt. İndi 5632 bayt və 4608 bayta çıxmalıyıq. Ayrı-ayrı çıxmaq və yaxud da toplayıb bir yerdə çıxa bilərik. Deməli, 5632 bayt və 4608 baytı toplasaq, burada 10240 bayt eləyəcək. 10240 baytı isə biz kilobayta çevirmək üçün 1024-ə bölsək, olacaq nə? 10 kilobayt. Deməli, 15 kilobayt var idi, ondan da 10 kilobaytımıza çıxsaq, yenə də cavabımız 5 kilobayt olaraq qalacaq. 95, 96 hamısı eyni tiplidir. Məsələn, yazaq 97-ni. 97-də deyir ki, 4096 baytlıq mətn faylı və 440 kilobaytlıq musiqi faylı birlikdə nə qədər yer tutar? Biz 4096 baytın üzərinə cəlməliyik 440 kilobaytı. 4096 baytı görən kimi bilməliyik ki, baytı kilobayta çevirə bilərik. Baytdan dedik ki, kilobayta çevirəndə 1024-ə bölməliyik. 4096-nı 1024-ə bölsək, burada olacaq 4 kilobayt. Üzərinə də gəlirik 440 kilobayt. 4-dən də 440-ı toplayırıq, olur 444 kilobayt. Bu da bizdə D variantı doğru cavab. Eyni qayda ilə 98-99 eyni tipli suallardır. Baxaq 102-ci suala. 102-ci suala bu izahına baxaq. Sualda bizə deyir ki, bir işçi haqqında məlumat 2048 simvoldur. 8192 sayda işçi haqqında məlumat neçə dənə 1 megabaytlıq diskə yerləşdirmək olar? Deməli, bu tipli suallarda biz tənasib qurmalıyıq. Bizdə deyir ki, bir işçi, yazırıq bir işçi, 2048 simvoldur. 8192 işçi, yazıram x simvol. Tənasibi isə biz çarpaz olaraq bir-birinə vurub hesablaya bilərik. Buradan x bərabər olur 2048 vurulsun 8192 simvol.
Təbii ki, bu ədədləri bir-birinə vurmağa ehtiyacı yoxdur. Biz içinin qüvvətlərini öyrənmişik. İçinin qüvvətlərindən bilirik ki, 2048 2 üstü 11-dir, 8192 isə 2 üstü 13-dür. Bunları bir-birinə vuranda olur 2 üstü 24 simvol. İndi nə qədər yer tutur deyirsə, biz əvvəlcə belə bir şeylər keçmişdik. ASCII və Unicode var idi bizdə. Demişdik, ASCII olduqda 1 bayta vurulur, yəni 1 simvol 1 bayt olur. Unicode-da isə 2 bayt olur 1 simvolumuz. Yəni 1 simvol 1 bayt, 1 simvol 2 bayt. ASCII və Unicode sözləri olmasa isə biz ASCII olaraq qəbul edirdik. Bizdə də indi bu məsələdə ASCII və Unicode sözləri verilməyib, ona görə ASCII qəbul edib 1 simvol 1 bayt olaraq hesablamalıyıq. Deməli, 224 simvol olacaq 224 bayt. Bizdə məsələdə megabaytdan danışır. Ona görə megabayta çevirməliyik. Baytdan megabayta gətirdikdə, deməli, bayt, sonra kilobayt, sonra megabaytdır. Hər birinin arasında 210 var idi. Deməli, baytdan megabayta gələndə 220-yə bölməliyəm. 220-yə bölsək, olacaq bizdə 204, yəni 16 megabayt. Deməli, bizim həcmimiz 16 megabaytdır. 16 megabayt neçə dənə 1 megabaytlıq diskə yerləşdirmək olar deyirsə, 16 dənə. Məsələn, desəkdir ki, neçə dənə 4 megabaytlıq diskə yerləşdirmək olar? 16-nı 4-ə böləcəkdiniz, deyəcəkdiniz 4. Və yaxud da desəkdir, neçə dənə 2 megabaytlıq diskə yerləşdirmək olar? 16-nı böləcəkdiniz 8-ə, 2-yə deyəcəkdir ki, 8 dənə disk lazımdır. Sonra baxaq suallarımızdan. 104 də indi yazdığımız kimi də sadəcə burada Unicode olduğuna görə 2 bayta vuracaq. Baxaq 105-ci sualda. Deməli, bizim deyir ki, mətnimizin hər səhifəsində 15 sətir, 5 səhifəsi var və 100 dənə simvol var. Deməli, tutar ki, bizə buna biz kitab məsələsi deyəcəyik. Deyir ki, kitabın sətir sayını verir. Sonra simvol sayı. Və səhifə sayı. Deməli, deyirik ki, bir dənə kitabımız var bizim. Kitabımızın neçə dənə səhifəsi olduğunu deyir. Hər səhifədə neçə dənə sətir var, onu deyir. Hər sətirdə isə neçə simvol var, onu deyir. Və ümumi də deyir ki, kitabın həcmini tapın. Kitabın həcmini necə tapırıq? Deməli, bizdə həcm bərabərdir. Sətir sayı vurulsun simvol sayı. Vurulsun səhifə sayı, vurulsun kod. Kod da dedik bayaq ki, ASCII olsa 1 bayta vururuq, Unicode olsa 2 bayta vururuq. Əgər nə ASCII, nə də Unicode sözləri verilməyibsə, onda biz ASCII olaraq qəbul edib 1 bayta vuracaq. Baxaq indi 105-ci məsələyə. 105-ci məsələdə mətndə səhifənin, sətirin və simvolların sayını verib. Ona görə hesablayırıq. Həcm bərabərdir. Sətir, simvol, səhifə, vurulsun, kod. Hər zaman bu şəkildə qısa düsturu yaza bilərsiniz. Düsturu mütləq yazmalıyıq ki, məsələdə hansısa bir yanlışlıq etməyək. Baxırıq, deyir 15 sətir, yazıram 15. Sonra 5 səhifə və 100 simvol. Hər üçünü qoyuruq yerinə. Kod, heç bir kod verilməyib. ASCII Unicode-un adı çəkməyibsə, 1 bayt olaraq qəbul etməliyik. Vururuq 1 bayta. 15-i 5-ə vuranda bizdə 75. 75-i də 100-ə vursaq, olur 7500. Vahidimiz isə bayt. Cavab olacaq A variantı. Sonra, məsələn, baxırıq 106-cı sualda. 106-cı sualda, yenə eyni qayda ilə, siz düsturu özünüz üçün qeyd götürün. Yenə bizə deyir ki, əgər Unicode-da yığılmışdırsa, sətir sayı, simvol sayı və həcm verilir. Yenə biz əvvəlcə düsturu yazırıq. Həcm bərabərdir, sətir, simvol, səhifə vurulsun, kod. İndi bizə deyir ki, həcm 80 kilobaytdır. Deməli, həcmin altına yazırıq 80 kilobayt. Sonra sətir 16-dır, simvol 128, səhifə sayı verilməyib. Kod isə Unicode verildiyinə görə 2 bayta vururuq.
Buradan biz tapmalıyıq səhifə sayını. Deməli, baxırıq ki, bu hissə baytlandı, bu hissə kilobaytlandı. Biz hər ikisini eyni vahidə gətirməliyik ki, hər iki tərəfdən ixtisar apara bilək. Biz demişik ki, baytdan kilobayta keçəndə 210 var arada. Deməli, kilobaytdan bayta qaydanda 210-a vura bilərəm və yaxud da ikisinə gəlsəm bölə bilərəm. Gəlin, bu 80 kilobaytı bayta çevirək. 80-i vururam 210-a. Yazıram bayt bərabərdir. 16-nın yerinə 204 yazıram, 128-in yerinə 207 yazıram. Səhifə sayı olduğu kimi qalır, 2 bayt da buradadır. İndi burada qaldı 80 vur, 210. İkinci tərəfdə 204, 7 və 1. Bunları toplasaq 212 vurulsun səhifə sayı. Hər iki tərəfdən də baytları silirəm. 212 ilə 210-u ixtisar eləsəm, hər iki tərəfdən 210-u silsəm, burada qalacaq 202, yəni 4. 4 ilə də 80-i ixtisar aparsam, qalacaq 20 səhifə. Deməli, 106-cı testimizin cavabı oldu. B variantı 20 səhifə. Məsələn, 107, 108 hamısı eyni suallardır. 108-i hesablasaq, həcm verilib. Biz də həcm verilib yazırıq. Həcm bərabərdir. Sətir, simvol, səhifə vurulsun, kod. 180 kilobayt bərabərdir. 32 vurulsun, 64 vurulsun, səhifə sayı. Heç bir kod verilməyibsə, 1 bayta vururuq. Yenə eyni qayda ilə 180-i kilobaytdan bayta çevirmək üçün 210-a vurmalıyam. Yazıram, 180 vur 210 bərabərdir. 32-yə 205 deyirəm, 64-də 206 vurulsun, səhifə sayı. 1-ə vuranda onsuzdan dəyişmir. Hər iki tərəfdən 210-ları silsəm, burada qalacaq 201, yəni 2. 2 və 180 ixtisar getsə qalacaq 90 səhifə. Cavabımız oldu B variantı. Məsələn, 109-cu testi yazsaq. 109-cu testdə də yenə həcm bərabərdir, sətir, simvol, səhifə vurulsun, kod. Burada 25 verilib, səhifə sayı 3-dür, simvol sayı isə 60-dır. Yəni, 3 dənə S-i bir-birinə vurmalıyıq. Qeyrini fərqli yazsaz da problem yoxdur. Kod verilməyibsə 1 bayta vurmalıyıq. 25-i 3-ə vuranda 75, 60-a vuranda olacaq bizdən 4500, vahidimiz isə bayt. Oldu A variantı. Bu tipli sualları eyni qayda ilə yazırıq. Sonra gəlirik burada fərqli olan 114-ə. Digərləri eyni qayda ilədir, siz özünüz yazarsınız. 114-cü sualda bizə deyir ki, printerin çap sürəti saniyədə 2 kilobaytdır. Bayaqdan yazdığımız suallarda printer yox idi. İndi oxuyuruq məsələni və oxuduqlarımızı qeyd edirik. Deyir, printerin çap sürəti saniyədə 2 kilobaytdır. Yazıram, 1 saniyədə 2 kilobayt. Kənardan qeyd edirik sadəcə. Sonra deyir, əgər hər səhifədə 32 simvol, 48 sətir və 60 səhifə varsa. Dedi ki, həcm bərabərdir. Sətir, simvol, səhifə vurulsun, kod. Bizə sətir də, simvol da, səhifə də verildiyinə görə biz rahatlıqla hesablaya bilərik. Yazıram, həcm bərabərdir, 32 vurulsun, 48 vurulsun, 60. Kod yoxdur, 1 bayta vururam. İndi sadələşdirək. 32-nin yerinə 305 yazmaq olar. 48-i 3 vur 16 kimi yazıram. Yəni, 3 vurulsun, 204. Bu, 3 vur 16 deməkdir. Sonra, 60-ı isə 15 vurulsun, 202 yazıram. Yəni, 15 vurulsun, 4. Bunları hesablasaq, 3-ü 15-ə vuranda bizdə eləyir 45, 205, 204. Elədi 209, bu da 202. Oldu 211 bayt. İndi, bizdə isə vahidimiz kilobayt idi. Baytdan kilobayta keçəndə 210-a bölməliyəm. Bunu 210-a bölsəm, onlar ixtisar gedir. Qalır 45 vurulsun, 201. Yəni 2. Bu da oldu 90 kilobayt. Deməli, biz nə elədik? Biz həcmi tapdıq 90 kilobayt. 1 saniyədə əgər 2 kilobayt informasiyanı çap edirdisə, 90 kilobaytı
olacaq x saniyədə. Buradan x-i tapsaq 45 saniyə. Cavabımız A variantı. 115-ci sual, 116-cı sual eyni qayda ilə hesablayacaqsınız. Növbəti dəfə növbəti testlərin izahında izahlarını verəcəm sizə. Sizə də hansı suallar aydın deyilsə və yaxud da hansısa mən izah eləmədiyim sualların izahını istəyirsinizsə, şərh bölməsində qeyd edə bilərsiniz. Sağ olun, hələlik.